Salam dəyərli izləyicilərimiz. Bu gün sizləri Saray qəsəbəsindən salamlayırıq. Sarayda internatın yaxınlığında, əsas yoldan 20 metr məsafədə sizlərə 2 mərtəbəli, 4 otaqlı, tam təmirli həyət evi təklifimiz var. Evimizin sənədi paket kupçadır. Torpağın da evin də kupçası tam hazırdır. Qazı, suyu, işığı daimidir. Küçəsi asfaltdır, mərkəzləşdirilmiş kanalizasiya sistemidir. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. Bu arada onu da qeyd edim ki, bu evimizi alan şəxsə kombi və radiatorlar hədiyyə olunacaq. Buyurub ətraflı tanış olaq. Qiymət haqqında ətraflı məlumat videonun üzərində qeyd olunacaq. Birinci mərtəbənin dəhlizi, geniş dəhlizi var. Birinci mərtəbə ümumilikdə döşəməsi istipoldan ibarətdir. Birinci mərtəbədə qonaq otağı, mətbəx, sanitar qovşağı yerləşir. Evin mətbəxi, geniş mətbəxi var. Evin fundamenti beton karkaz, mərtəbə arası və birinci mərtəbənin döşəməsi monolit beton cütdaşla inşa edilib. Tikintisinə, təmirinə söz ola bilməz. Burada yerləşir qonaq otağı. Qonaq otağının pəncərəsi öz arxa həyətinə baxır. Birinci mərtəbədə yerləşən sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi, ikinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Yataq otaqları ilə tanış olaq. Yataq otaqları geniş ölçüdədir. Pəncərələrin qarşısı tam açıqlıqdır. İkinci yataq otağından eyvana çıxışı var. Evimizin sənədi kupçadır. Qiymət haqqında ətraflı məlumat videonun üzərində qeyd olunacaq və sonuncu yataq otağı. İkinci mərtəbənin sanitar qovşağı.